CBS FM'de Medeniyet Dalgası'nı dinlersiniz. Sentyabrın 20'sidir. Bugün yeni sezonun ilk kefiridir ve bugün yine de ikilerden danışacağız. Aparıcınız benim Şahin Tayfun. Hoş eşittik. Medeniyet Dalgası başladı. İkilerden danışacağız dedim. Azerbaycan Respublikası Medeniyet Nazirliği ve Kino Agentliyinin desteğiyle oktyabrın 2-sindən 8-inə dək Bakıda ilk dəfə Baku Sinema Briz adlı böyük kino festival keçiriləcək. Baku Sinema Briz bugünə qədər ayrı-ayrılıqda təşkil olunan Doku Baku Beynəlxalq Sənədli Filmlər Festivalı, BIF Bakı Beynəlxalq Film Festivalı, Atatürk Dünyası Beynəlxalq Animasiya Filmlər Festivalı və Animafilm Beynəlxalq Animasiya Festivalı kimi tanınan geniş miqyaslı layihələri bir araya gətirməklə dünya kinematografiyasının şedevrlərini nümayiş etdirmək üçün vahid şəbəkə rolunu oynayacaq, bir platforma rolunu oynayacaq. Audiovizual sənayenin inkişafını istiqamətlənən bu tədbir Mədəniyyət Nazirliyinin Yaradıcı Azərbaycan layihəsi çərçivəsində həyata keçiriləcək. Bu barədə qonağımızla söhbət eləyəcək. Qonağımız Baku Sinema Briz Film Festivalının Təşkilat Komitəsinin üzvü, Azərbaycan Respublikası Kino Agentliyi Beynəlxalq Şöbəsinin əməkdaşı Səbinə Bağırovadır. Səbinə xanım, xoş eşitdik sizi, xoş gördük. Salam, xoş gördük. Mən də həmçinin dinləyicilərimizi salamlayıram. Səbinə xanım, gəlin elə festivaldan başlayaq. Bu festival ilk dəfə keçirilir və bir platforma rolunu oynayır. Bu festivalın məqsədi və əhəmiyyəti nədir? Nədən ibarətdir? Bəli, festival sizin də vurguladığınız kimi vahid bir şəbəkə rolunu oynayır. Baku Sinema Briz ilk dəfə keçirilməyinə baxmayaraq, Baku Sinema Brizin çərçivəsində keçiriləcək festivallar artıq 8, 7 və hətta 15 il belə keçirilən Bakı Beynəlxalq Filmlər Festivalıdır. Və bizim məqsədimiz bu festivalları ortaq bir şəbəkə altında birləşdirmək və belə deyək, bir həftə içində Bakıda film sənayesi həftəsi eləməkdir. Hər kəsi bir araya gətirmək, bütün festivalların qonaqlarını bir-biri ilə tanış eləmək. Yəni, bunlar artıq ayrı-ayrılıqda bir-birindən ayrı yox. Hər kəsə birlikdə, həmçinin biz tərəfdən də dəvət olunan qonaqlar, rejissorlar, prodüserlar, aktorlar da bir-biri ilə əlaqədə olsunlar və yerli və xarici peşəkarlar bir-biri ilə təcrübələrini bölüşə bilsinlər. Yəni, əsas məqsədlərimizdən biri budur. Məncə elə əhəmiyyəti də həqiqətən də budur. Deməli, bu festivalın digər festivallardan fərqi nədir? Çünki mən orada sadaladığım festivallar var idi ki, Doku Baku sənədli filmlərin festivalı, BIF var idi, anima film var idi. Bu festivallardan fərqi nədir bu festivalın? Bu festival... Bir platforma olmağından başqa. Doğrusu, belə deyək, bizdə bu festivallardan əlavə həmçinin biz ölkədə ilk dəfədir ki, Orient Cinema Market keçirdirik. Bu isə şərq ölkələrinin kino marketi deməkdir. Bu market nədən ibarətdir? 2-3 oktyabr tarixlərində Heydər Əliyev mərkəzində keçiriləcək və marketdə əsas məqsəd xarici və yerli sənaye nümayəndələrini bir-biri ilə belə deyək, əməkdaşlığa təşviq etməkdir. Biz xarici qonaqları dəvət edirik və bizim yerli istehsalçılarımızı dəvət edirik və onları bir araya gətiririk ki, onlar birlikdə işlər görsünlər. Burada xarici filmlərin çəkilişini həyata keçirsinlər, xaricdə Azərbaycan filmlərinin təşviqini həyata keçirsinlər, tanıtımını həyata keçirsinlər və həmçinin də bu marketdə bizdə dövlət qurumları da olacaq, özəl sektorda olacaq. Ümumiyyətcə, kino sənayesi ilə bağlı hər kəsi biz bu marketə dəvət etmişik, sərgiyə dəvət etmişik. Bu kinoteatrlarda, distribütor şirkətləridir və belə deyək, özəl sektordur. Həmin distribütor şirkətləri ilə, prodüser mərkəzləri ilə, belə deyək, daha sonradan da əməkdaşlıq nəzərdə tutulur onda. Əlbəttə, əlbəttə, əsas məqsəd də elə odur. Yəni, tədbir bitdi və hər şey bitdi, yox. Əsas məqsəd bu tədbirin bir nəticəsi olmasıdır ki, bu prodüser mərkəzləridir, bu ssenarilərdir, bu rejissorlardır. Bunlar hamısı bir-biri ilə orada əməkdaşlıq bağlasınlar. Yəni, sadəcə danışıq aparsınlar, o mərhələdə dayansın deyil. Orada əməkdaşlığı razılaşdırsınlar və bu da elə bizim ən böyük belə deyək məqsədlərdən biridir. Bəli. Səbinə xanım,
Hansı ölkələr iştirak edəcək orada? Hansı ölkənin rejissorları, prodüser mərkəzləri olacaq? Əslində, çox böyükdür. Yəni, tək marketdə bizdə haradasa 10-a yaxın ölkənin nümayəndəsi iştirak eləyir. Festivalların özlərində ayrı-ayrılıqda 30-35-ə qədər ölkələrdən mütəxəssislər iştirak eləyəcək. Marketdə bizdə olacaq Finlandiyadan, Kanadadan nümayəndələr, Hindistandan, Rusiyadan, Özbəkistandan, Qırğızistandan, yəni türk dilli dövlətlərdən də bizdə nümayəndələr olacaq. Yəni, çox böyük miqyaslı bir marketdir və ümumiyyətlə, tədbirdir Baku Cinema Breeze və bayaq da qeyd elədiyim kimi onun davamı olaraq əsas məqsədlərimizdən biri də Azərbaycanın Bakını bu bölgənin, bu regionun bir mərkəzinə çevirməkdir, kino mərkəzinə ki, hər şey Azərbaycanda baş versin, sazişlər bağlansın, müqavilələr imzalansın, çəkilişlər aparılsın əsas məsələ və yerli kinematograf da buna görə də inkişaf eləsin. Növbəti illərdə də bunun ya yenilən bu festivalın yenilənmiş bir variantları gözləndirmə? Əlbəttə, biz növbəti il üçün festivalı daha-daha genişləndirmək məqsədindəyik. Daha əlavə festivallar, əlavə tədbirlər və həmçində daha çox mütəxəssis cəlb etmək istəyirik. Səbinə xanım, bir şey soruşacağım. Deməli, bir yaq danışdıq ki, anima film iştirak edəcək orada. Daha doğrusu, festivalının yenilənmiş versiyası və bu platformada birləşəcək. Animasiya filmlərinə maraq nə qədədir və yaxud da ki, onun inkişafı üçün gedən prosesdən biraz danışaq. Animasiya filmlərinə maraq kifayət qədər çoxdur və Anima Film Beynəlxalq Animasiya Filmləri Festivalı bu il Azərbaycanda, yəni bir ilkdir bu, BAFTA kvalifikasiyası almış yeganə festivaldır və bu bizim üçün də çox sevindirici haldır ki, bunun vasitəsilə həm Azərbaycanda festival, belə deyək, mədəniyyəti, həm animasiya sahəsi inkişaf edir və edəcək bundan sonra da. Həmçinin bu il animasiya sahəsində belə deyək, bizim çox maraqlı bir tariximiz var. Bu, hər kəsə məlum olan Tıq Tıq Xanım cizgi filmidir. Onun 50 illiyidir. Və bu ildə Animasiya Filmləri Festivalında bu qeyd olunacaq. Həmin festivalın istehsalçılarından olan Məsud Pənahi ilə birlikdə. O da bizim Animasiya Filmləri Festivalının və Baku Cinema Breeze-in qonaqlarından biridir. Ulduzlu qonaqlarından, belə deyək. Bəs kinomuzun inkişaf mərhələsini, keçdiyi inkişaf yolunu necə qiymətləndirirsiniz? Bu festivallardan əvvəl və sonra nələr dəyişdi, nələr gəldi bizim yaradıcılıq sahələrimizə, kinolarımıza, prodüser mərkəzlərimizə? Hansı inkişaf mərhələləri keçdi? Belə deyək, festivallardan, bu festivallar beynəlxalq olduğu üçün Azərbaycan kinosunu və Azərbaycan mütəxəssislərini xaricdə tanıtım etməyə təşviq edir. Bu festivallar, məsələn, Doku Baku sənədli filmlər festivalıdır. Bu artıq 7-ci dəfədir keçirilir, 8-ci dəfədir keçirilir, üzr istəyirəm. Və Avropada, Avropa ölkələri tərəfindən çox böyük maraqla qarşılanır və o ölkələrdə kifayət qədər məşhurdur və buna görə də bizim sənədli filmlərimiz inkişaf edir. Çünki onlar öz festivalları çərçivəsində müsabiqə elan edirlər və yerli istehsalçılar da buna qatılır, sənədli filmlər çəkir, istehsal eləyir, o müsabiqələrə qatılır. Avropa istehsalçıları ilə eyni səviyyədə bunu edirlər. Həmçinin animasiya filmləri də eyni qaydada. Yəni, bu müsabiqə xarakterli festivallar yerli istehsalçıları təşviq edir ki, onlar daha çox istehsal etsinlər, daha rəqabətə davamlı kontent məzmun istehsal etsinlər və ona görə də mən düşünürəm ki, festivalların, bu cür festivalların həyata keçirilməsi kifayət qədər vacibdir və bundan öncə yəni belə, bundan sonra sənayemiz daha-daha yaxşı inkişaf eləməyə başlayıb və dövlətin dəstəyi ilə də həmçinin belə deyək, xaricilərin gətirilməsi və s. Bu festivalları daha da böyüdür və daha çox sənayeyə töhfə verir. Bəs gələcək üçün Bakı Kino Agentliyinin, Azərbaycan Respublikası Kino Agentliyinin
bir planı var mı bu üzrə, bir tədbir keçirəcəyi tədbirlər olsun, yaxud da ki bunun kimi bir məsələlər olsun? Nəyə görə soruşuram? Çünki müəyyən şeylər var ki, məsələn, prodüser mərkəzlərinə ehtiyac var. Gələn qonaqların da dediyinə görə, bir çox gələn proseslərə görə prodüser mərkəzlərinin böyüməsinə ehtiyac var, təlim keçməsinə ehtiyac var, bəzi bu proseslərə ehtiyac var. Nə düşünülür bu barədə? Bu barədə keçən ildən itibarən prodüserlərin yüksəlişi proqramı elan olunub. Və keçən il artıq start verilən bu proqramda bizdə xaricdən mentorlar iştirak edir. Bu Almaniyadan Titus Kreinberg də çox kifayətkar, çox məşhur bir prodüserdir. Martin iştirak edir həmçinin, səhv etmirəmsə o da Almaniyadan və həmin proqramın bu ildə davamı olacaq. Dekabr ayında start veriləcək prodüserlərin yüksəlişi proqramına və bu yerli prodüserlərin inkişafına daha da böyük töhfə verəcək. Çünki burada həm yerli peşəkarlar tərəfindən həyata keçirilir təlimlər, həm də xaricilər tərəfindən keçirilir onlayn şəkildə. Onlar həmçinin gəlirlər Azərbaycana, əyani şəkildə də dərslərini keçirirlər və bizim bu Baku Sinema Briz tədbiri çərçivəsində də həmçinin prodüserlərin yüksəlişi təliminin açılış mərhələsi də olacaq. Burada artıq start veriləcək, elanlar gedəcək prodüserlərə ki, onlar gəlsinlər, iştirak etsinlər bu təlimlərdə. Xatırlatmaq istəyirəm ki, qonağımız Baku Sinema Briz Festivalının təşkilat komitəsinin üzvü, Azərbaycan Respublikası Kino Agentliyi Beynəlxalq Şöbəsinin əməkdaşı Səbinə Bağrovadır. Səbinə xanım, davam eləyək. Festival müddətində şəhərin müxtəlif kino teatrlarında və məkanlarında paytaxt sakinləri, şəhərimizin qonaqları üçün həmçinin də ümumilikdə bütün belə deyək, kino sevərlər üçün nümayişlər təşkil olunacaq. İnsanlar burada necə iştirak edə bilər, necə gələ bilərlər bura? Bir çox festivallarda nümayişlər açıqdır. Yəni sənədli filmlər festivalında Doku Baku filmlər festivalı İçəri şəhərdə açıq havada keçiriləcək. Bu Murad qapısıdır və Şirvan Şahlar bağıdır. Orada açıq şəkildə keçiriləcək. Yəni hər kəs gəlib iştirak edə bilər. Anima film festivalının nümayişləri bir qismi onlayn sayt vasitəsilə həyata keçiriləcək. Orada qeydiyyat, bir qismi isə açıq nümayişdir. Həmçinin Bakı Beynəlxalq Xalq Filmlər Festivalında Nizami Kinoteatrında nümayişləri keçiriləcək və o da açıq nümayişlərdir. Daha ətraflı onların həm hər birinin web saytlarından izləyicilər, dinləyicilər girib baxa bilərlər. Kim getmək istəyirsə saytda qeydiyyatdan keçsin, səfələnməmsə və gedib iştirak edə bilər. Ən çox necə olur? Kimlər gəlir məsələn? Hansı yaş aralığı müraciət eləyir və yaxud da ki maraq göstərir buna? Əslində bu dəyişir festivala görə. Çünki üzrünüzlə mən düşünürəm ki, məsələn, anima filmə düzdür nə qədər yaşlı insanlar hələ də baxsalar da, amma yenə də gənclər daha çox təşkil eləyər. Əlbəttə gənclər gəlir. Çünki animasiya filmlərinin indiki animasiya filmlərinin istehsalçılarından çoxsu gənclərdir və orta yaşlı nəsildir. Amma ora həmçinin ailələri ilə birlikdə uşaqlar da gəlirlər. Çünki orada təkcə yerli və müsabiqə xarakterli cizgi filmləri nümayiş olunmur. Həmçinin məşhur cizgi filmləri də nümayiş olunur. Bu il filmlərdən biri Shrek filmidir. Hər birimizin sevdiyi, izlədiyi Shrek filmidir. Azərbaycan kinoteatrında nümayişləri həyata keçiriləcək. Və Doku Baku sənədli filmlər festivalı, yəni dediyim kimi festivala görə bu dəyişir. Sənədli filmlər festivalında orta yaşlı insanlar gəlirlər, qatılırlar, gənclər də həmçinin qatılırlar. Amma belə deyək, sənədli filmlər festivalına daha çox peşəkarlar qatılır. Bu sahənin nümayəndələri qatılır. Orada sırf peşəkar müzakirələr aparılır, təcrübə mübadiləsi aparılır bir-birli xaricilər və yerlilər. Yəni belə, əslində çox qarışıqdır, çox maraqlı auditoriyamız var. Yəni hər zaman bunu bilmək olmur ki, sırf hansı yaş kateqoriyası gələcək. Hər yaş kateqoriyasından izləyicilər olur. Anima filmlərdən danışdıq. Mənə bir şey maraqlı gəldi. Məsələn, animasiya filmləri ən çox hazırda günümüzdə, gündəmimizdə texnologiyaların üzərində qurulur. Hansı ki, texnoloji avadanlıqlardan istifadə daha çox istifadə olunur burada.
bu nə kimi rol oynayır və yaxud da ki, məsələn, o marketdə və yaxud da ki, digər festivalların çərçivəsində texnoloji təlimlər varmı və yaxud da ki, bunun mübadiləsi varmı, məsələn, xarici ölkələrlə bizim əməkdaşların? Var. Həmçinin bu prodüserlərin yüksəlişi təlimindən əlavə animatorların yüksəlişi də proqramı həyata keçirilir və Baku Cinema Breeze çərçivəsində ikinci kursunun açılışı da həyata keçiriləcək. Burada bizim təlimçilərimiz Lakeside Animation, bu Kanada şirkətidir, hansı ki Pixar və digər böyük Hollywood şirkətləri ilə əməkdaşlıq eləyirlər və Plastic Media şirkətidir, Finlandiya şirkətidir. Oradan təlimçilər, bir kursu artıq biz bitirmişik, onlayn şəkildə bütün iştirakçılara təlim keçirlər, animasiya kurslarının iştirakçılarına və kurslarda bizim Yaradıcı Azərbaycan, siz qeyd etdiniz kimi, Yaradıcı mərkəzimizdə həyata keçirilir və orada da bütün avadanlıq, bütün kompüterlər, təcizat, hamısı, hər biri mərkəz tərəfindən təqdim olunur kurs iştirakçılarına. Birinci kursu biz artıq bitirmişik, festivalımız çərçivəsində ikinci kurs üçün açılış elan eləyəcəyik. Yəni, ümid edirik ki, daha-daha çox maraq olacaq ikinci kursa da həmçinin. Təşəkkür edirəm Səbinə xanım. Mən son olaraq bütün qonaqlarıma bir sual verirəm həmişə. Bir musiqi, bir film və bir kitab. Çox maraqlı sualdır. Kitab dedikdə mən yəqin ki John Keohun'un Şuur Altı Hər Şəyə Qadirdir kitabını tövsiyə edərdim. Mənim ən sevdiyim kitablardan biri də, hansın ki dəfələrlə insan oxumaq istəyir. Musiqi bir də dediniz. Musiqi və film. Musiqi. Musiqi yəqin ki Üzeyir Hacıbəyov Araz Bağrı musiqisi mahnısını mən çox bəyənirəm. Film olaraq bəs. Filmlərdən isə yəqin ki bu son günlərdə şəhərimizin qonağı olan Will Smith-in filmlərindən demək istəyərəm. Bu Collateral Beauty filmidir. Hansındakı zaman, sevgi və bu abstrakt hisslərin önəmliyindən bəhs edir bu film. Səbinə xanım, təşəkkür edirəm sizə maraqlı söhbət üçün, gəldiyiniz üçün təşəkkür edirəm, çox sağ olun. Xatırlatmaq istəyirəm ki, qonağımız Baku Cinema Breeze Film Festivalının Təşkilat Komitəsinin üzvü, Azərbaycan Respublikası Kino Agentliyinin Beynəlxalq Şöbəsinin əməkdaşı Səbinə Bağırova idi. Biz də gələn həftənin cümə günü yenə burada olacağıq, burada görüşəcəyik. Sağ olun, sağlıqla qalın.